Salamlar hörmətli və dəyərli izləcilər. Masudlu qəsəbəsindən Hakim Abbasov küçəsində marşrut xəttinə 150 metr məsafədə gözəl bir 4 otağlı həyət evi sizə təqdim edirəm. Dəyərli izləcilər, təmiri görürsünüz, çox ürəyə çağandır. Pilləkənin işləmələrinisə təqdim edirəm. Evin yer isti poldur, tam maraliddir. 2-ci mərtəbəsi də isti poldur, yəni mərtəbə arası. Bütün aksessuarları qoyulub. Dəyərli izləyicilərim, aksessuar dəyərlərinə nəzər tuturam. Evin bütün lüsturları, giriş hissədə belə bir gardırop E sanitar qovşaqlarının aksesuarları və mətbəx nəksessuarları qoyulub dəyərləndirəcəyiz. Həyətyanı sahəsinə keçid edək. Ev qeyd etmək istərdim ki, 1.5 sotda inşa edilib, çox keyfiyyətli təmir var. Gördüyünüz kimi kifayət qədər geniş həyətyanı sahəsi var, hörmətli izləyicilər. Bütün kommunal xidmətləri çəkilib, tam yaşayaça hazır vəziyyətdədir. Evin fasad görüntüsünü sizə təqdim edirəm. Hörmətli izləyicilərimiz, evdə 3 ədəd sanitar qovşağı mövcuddur belə həyət yanı sahəsində belə bir sentr qovşağı və hər mərtəbəsində sentr qovşağı var. Və qeyd etmək istərdim ki, evin gördüyünüz kimi kombisi qoyulub, radiatoru qoyulub, gidroforu quraşdırılıb. Evin sol hissəsində keçirilmək olur. Yerləşmə cəhətdən çox münasib bir yerdədir, hörmətli izləyicilər. Dədim kimi tam marşrut xəttinə yaxın, gözəllik 200 metr məsafədə yerləşir. Yaxınlığında market, Əmmi müxtəlif yaş obyektlər mövcuddur. Asfaltlar arası 100-150 metrdir. Bura hörmətli izləyicilər evin zal hissəsidir. Ev müvafiq bir qiymətlə satışıa çıxarılıb. İşıqlı evdir. Uretans Rə aboylarla təchiz olunub. Yeri laminatdır. Burada belə bir nəft taxtamız da var. Evin alana üstündən nəft taxta hədiyyə. Zal hissəsindən sonra mətbəx yerləşir. Dəyərli izləyicilərimiz. Mətbəx və bilirsiniz kimi yığılıb. Pəncərəsi evin yan hissəsinə baxır. Kibat qədər arası var, yəni hava oyunur. Gördüyünüz kimi soyuducunun və paltaryanın yeri də hazır qoyulub. Yəni tam əşyalarınızı götürüb gələ biləcəyiniz bir evdir. Heç bir əlavə xərclə ehtiyac yoxdur. Bura sanitar qovşağıdır. Aksesuarla gördüyünüz kimi baxın, sala fonu dəldə üstündədir. Təptəzə, yəni təzə mebellərlə təchiz olunub, görürsünüz? Otaq genişliyi dəyərlilər, izləyicilər, yuxarıda da təqdim etdiyim kimi kifayət qədər genişdir. Evin sahəsi 140 kvadratmetrdir. Bütün istiqbal xətləri orada yerləşdirilib. Daxil keçid edək, hörmətli izləyicilər, evin ikinci mərtəbəsində. Ev həqiqətən də çox zövqlə təmir edilib. Yəni aksessuarları falan çox zövqlə yığılıb, hörmətli izləyicilər. Üstü səth is toy poldur. Keçid etmək mümkündür. Hər otağın radiatoru boyluq. 2-ci mərtəbənin xolu belədir, hörmətli izləyicilər. Yəni bu patikdə genişliyi var. E, bu hissədən başlayaq. Dəyərli izləyicilərimiz, 2-ci mərtəbədəki bir yataq otağı. Pəncərəsi hərətə baxır. Bu kiçik yataq otağı. Dediniz ki, yataq otağı kimi elə bilərsiniz. Yəni pəncərəsi evin yan hissəsində baxır yerləri laminatdır, bir dənə koridor hissəsi və sanitar qovşağı istifadəldir və granit mərmər də döşənib. 2-ci mərtəbədəki sanitar qovşağı görürsünüz hörmətli izləyicilər. cisək kimi remont olunub. çox zövqlü remont olunub. Və sonuncu yataq otağımız hörmətli izləyicilər, balkonlu yataq otağını sizə təqdim edib videonu balkonda sonlandıracağam inşallah. Otağın genişliyini görürsünüz. Yəni rahatlıqla mebellərinizi yığıb əşyaları da ala gətirə bilərsiniz. Dəyərlilər izləyicilərimiz. Bura balkon üstəsidir. Ev 115 min manatdan satışa çıxarılıb. Çox münasib bir qiymətdir. Maraqlanan şəxslərin gəlib daha çox məlumat ala bilərlər. Ev tam kupçudur sənədi. Yəni evin və torpağın sənədi var. Paket kupçudur, ipotekada yararlıdır. İzlədiyiniz üçün təşəkkürlər, dəyərlilər izləyicilər, sağ olun.